hər kəsdən xahişimiz budur ki, xəbərə keçmədən öncə videonu like edin və fikirlərinizi bizimlə bölüşün. Günlük ən son xəbərlərdən xəbərdar olmaq üçün kanalımıza abunə olun və bildiriş zingrovunu aktiv edin. Xəbər verdiyimiz kimi Azərbaycanda karantin rejimi yumşaldılaraq mayın 31-nə kimi uzadılıb. Azərbaycanda karantin rejimi nə zaman bitəcək? Bununla bağlı son xəbəri Aza danışan deputat Fazil Mustafa bildirib ki, mayın sonuna qədər karantin rejimi sonlana bilər. Bu elə bir vəziyyətdir ki, təkcə bizdən asılı olan məsələ deyil, dünyada olan proseslər izlənir. Dünyada da yaxşılığa doğru dəyişmə tendensiyası var. Yəqin ki, mayın sonunda istənilən hədəfə çatmış olacağıq. Deputat Azər Badamov qeyd edib ki, Nazirlər Kabinetinin yanında yaradılmış operativ qərargah ölkədə koronavirus pandemiyasının gündəlik hərəkətini təhlil edərək düzgün qərarlar qəbul edir. Ölkədə xüsusi karantin rejimi tətbiq olunaraq ciddi məhdudiyyətləşdirici tədbirlər icra olundu. Məhz bunun göstəricisidir ki, ölkəmizdə pandemiyaya qalib gəlmək üzrəyik. Sərt karantin tədbirləri yumşaldılır, bəzi sahələrdə məhdudiyyətlər götürülür, insanların hərəkətinə icazə verilir. Bu demək deyil ki, biz pandemiyaya tam qalib gəlmişik. Pandemiya təhlükəsi qalmaqdadır və karantin rejiminin mayın 31-nə qədər uzadılması ilə bağlı qərar qəbul olundu. Amma bu karantin rejiminin nə qədər davam etdirilməli olacağını və yaxud yenidən sərtləşdiriləcəyi və ya daha da yumşalmaya gedəcəyi barəsində heç kim öncədən fikir söyləyə bilməz. Çünki vətəndaşlar karantin qaydalarına əməl etməzlərsə, təbii ki, pandemiyanın yayılması yenidən genişlənə bilər. Əgər biz karantin rejiminin tezliklə tam olaraq aradan qaldırılmasını istəyiriksə, operativ qərargahın tövsiyə və tələblərinə əməl edərək şəxsi gigiyenik qaydalarına əməl edərək sosial məsafəni gözləməliyik. Dövlət bu mübarizəyə bütün resursları səfərbər edib. Vətəndaşlar da həmrəylik göstərərək üzərinə düşən sosial məsuliyyəti dərk edərək karantin qaydalarına əməl etsələr. Tez bir zamanda koronavirus üzərində tam qələbə əldə edə bilərik.